Ağdamda itkin düşen şəxsi minaya düşdüyü məlum olub. Bu barədə rayon icra hakimiyyətindən məlumat verilib. Bildirilib ki, 10 gündən çoxdur itkin düşen Cəsarət Hətəmxanov rayonun işğaldan azad olunan Seyidli kəndi ərazisində minaya düşərək həlak olub. İyunun 16-sında onun qalıqları tapılıb və ailəsinə təhvil verilib. Ağdam rayonu prokurorluğu və polis əməkdaşları hadisə yerinə və meydə baxış keçirib, məhkəmə tibb ekspertizası təyin edilib, digər zəruri prosesual hərəkətlər yerinə getirilib. Aparılan araşdırmalarla Cəsarət Hətəmxanovun kənd təsərrüfat fəaliyyəti ilə məşğul olarkən qeyd edilən ərazidə piyada əleyhinə minaya düşməsi nəticəsində həlak olması müəyyən edilib. Hazırda rayon prokurorluğunda cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb, faktla bağlı cinayət işi üzrə istintaq əməliyyat tədbirləri davam etdirilir.